Qardaş, Azərbaycanda bir jurnalist bu yaxınlarda efirə çıxıb, Azərbaycanda mövcud olan Quran tərcümələrinin hamısının yanlış olduğunu, İslamda ümumiyyətlə qisas anlayışının olmadığını deyib. Bu haqqında nə deyə bilərsiniz? Bismillahirrahmanirrahim. Qeyd edək ki, bunu deyən jurnalist özünü ilahiyyatçı kimi qələmə versə də, ilahiyyat elmlərindən məlumatlı olduğunu bildirsə də, əslində cahil adam kimi danışır. Adam Quranın başa düşülməsində hədislərə, habelə başda sahabələr olmaqla bu ümmətin təfsir alimlərinə deyil, məntiqə əsaslanır. Təbii ki, qədimdən bu yana belələr olmuş və bundan da çox məntiqi argumentlər gətirmişlər. Lakin Allah tarix boyu onların danışdıqlarına bərəkət verməmiş, özlərini də unutturmuşdu. Adam Quran-ı Kərimdə qisas hökmünün olmadığını və bu xüsusda nazil olmuş ayələrin düzgün tərcümə edilmədiyini iddia edir. Məlumunuz olsun ki, Quran-ı Kərim rəsmi şəkildə dünya dillərindən 66 dilə tərcümə olunub. Bəzi dillərdə ayrı-ayrı tərcüməçilər tərəfindən tərcümə edilib. Məsələn, ancaq türk dilində Quran-ı Kərimin 30-a yaxın məalı var. Beləcə, müxtəlif dillərə tərcümə edilmiş bu tərcümələrin sayı 300-ə yaxındır. Bu tərcümələrin hamısında qisas hökmü qisas olaraq tərcümə edilmişdir. Tərcüməçilərin hamısı bu ayələri eyni mənada tərcümə etmişlər. Demək, tərcüməçilərin hamısı bu müqəddəs kitabı tərcümə etdikdə öz məntiqlərinə yox, məhz təfsirlərə müraciət etmişlər. Bu tərcüməni düzgün saymayan jurnalistin danışdığı cəfəngiyyata belə cavab vermək olar. Birincisi, bu adam öz əsassız iddiası ilə başda sahabələr olmaqla minlərlə təfsir alimini təhqir edir. Onların bu ayəni düzgün başa düşmədiklərini deyir. Belə ki, təfsir kitablarının hamısında qisas ayələri olduğu kimi yazılır və başqa mənaya təhrif edilmir. İkincisi, bu adam ərəb dilini və İslamı bilən 300-ə yaxın peşəkar tərcüməsini təhqir edir. Yəni, onların hamısı bu ayələrin mənasını səhv başa düşdü. Ancaq bu jurnalist doğru başa düşdü, özü də heç bir hədisə əsaslanmadan. Axı Uca Allah Quranda buyurur, biz bu Quranı sənə nazil etdik ki, insanlara nazil edilmiş bu kitabı onlara sən başa salasan. Bu ayədən açıq-aydın başa düşülür ki, hədislərsiz Quranın bir çox ayələrini başa düşmək mümkün deyil. Məsələn, Uca Allah bizə namaz qılmağı əmr edir. Lakin onun necə qılınmasını, namazda hansı sözlərin deyilməsini göstərmir. Bunun üçün mütləq hədislərə baxmalıyıq. Üçüncüsü, Allahın bu ayəsini, yəni qisas hökmünü, Peyğəmbər sallallahu aleyhi və sələmin sahabələri, onlardan sonra da tarix boyu müsəlmanların hamısı qəbul etmiş və bunu tətbiq etmişlər. Hətta bu hökmlərin tətbiq olunmadığı ölkələrdə olduqda, məsələn, sahabələr 10 ilə yaxın Həbəşistanda qaldıqda, yaxud müsəlman tacirləri xristiyan ölkələrində ticarətlə məşğul olduqda, bu hökmləri tətbiq etmək iqtidarında olmasalar da, yerli əhalinin riayət etdiyi qayda qanunlara hörmətlə yanaşmışlar. Onları pozmamışlar. Lakin bununla belə heç vaxt məxluqun hökmünü xaliqin hökmündən üstün tutmamışlar. Məsələn, Azərbaycanda olan hicablı qadınlarımız pasport almaq üçün şəkil çəkdirdikdə məcburiyyət qarşısında başı açıq şəkil çəkdirirlər. Qanunu pozmur və dövlətə qarşı üsyan etmirlər. Lakin demirlər ki, hicab boş şeydir, geyməsən də olar. Əksinə, bacardıqları qədər Allahın buyruqlarını yerinə yetirirlər. Hal-hazırda dünyanın bir çox ölkələrində qisas hökmü tətbiq edilir. Bu qayda qanunlar hər bir ölkənin öz daxili işidir.
və hansısa bir jurnalistin onların işlərinə müdaxilə etməyi, kənardan onları ələ salıb istehza etməyi, əlbəttə, birbaşa həmin ölkələrlə xarici əlaqələri korlamaq deməkdir. Dördüncüsü, dindən başı çıxmayan istədiyiniz ərəbşünasdan bu ayələrin tərcüməsini soruşsanız, hamısı eyni cavabı verəcək. Çünki ərəb dilində qisas ayələri başqa cür başa düşülmür. Başqa cür başa düşülməsi üçün ərəb qrammatikasını dəyişmək gərəkdir. Qəribədir, görəsən bu ayəni başqa mənaya yozanlar hansı dilə əsaslanırlar? Olmaya ərəb dilində nazil olmuş Quranı milli dilləri ilə, adət-ənənə ilə izah etmək istəyirlər. Beşincisi, əgər bədəvi, çoban, savadsız bir ərəbi tutub bu ayələrin mənasını ondan sorursanız, o da yeni cavabı verəcək. Bu ayələri olduğu kimi başa düşmək üçün alim olmaq vacib deyil. Gərək çobandan da savadsız olasan ki, bu ayələri başqa cür başa düşəsən. Allahdan istəyimiz budur ki, qəlbimizi öz dini üzərində sabit etsin. Subhanəkəllahumma və bihamdik, əşhədu ən la iləhə illə ənd, əstəğfiruka və atubu ileyk.